Milli Hidrometeorologiya Xidməti dekabrın 25-nə gözlənilən hava məlumatını açıqlayıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, açıqlamada deyilir. Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə və səhər bəzi yerlərdə yağış yağacağı, daha sonra isə yağışın suluq ara keçəcəyi ehtimalı var. Güclü şimal-qərb küləyi gündüz, mülayim cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-6, gündüz 7-11 dərəcə isti, atmosfer təzyiqi isə 763 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da gecə və səhər saatlarında arabir yağış və qar yağacağı ehtimalı var. Havanın temperaturu 6-8 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında, xüsusən də şimal və qərb rayonlarından başlayaraq havanın yağıntılı olacağı, dağətəyi və dağlıq rayonlarda isə qar yağacağı bildirilir. Ayrı-ayrı yerlərdə yağıntılar intensiv olacaq. Bəzi rayonlarda duman ehtimalı var. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 6-11 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz isə 0-5 dərəcə şaxta ehtimalı var. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.